son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Dağlıq Qarabağda elde edilen ateşkes razılaşmasından sonra görüləcək işlerle əlaqədar Ankara'ya səfər edən Rusiya nümayəndə heyəti ilə texniki görüşlər başa çatıb. Redaktor Azın xəbərinə görə bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Qarabağda elde edilen ateşkes razılaşmasından sonra Türkiyə və Rusiya hərbi heyətinin birgə texniki fəaliyyətinə dair müzakirələr başa çatıb və Rusiya nümayəndə heyəti artıq Moskvaya yollanıb. Türkiyə Müdafiə Nazirliyi yaxın günlərdə müzakirələrin davam edəcəyini 20 nəfərlik ikiyə səfər edib. Heyətlərdən biri İdlib əsas olmaqla Rusiya ilə bağlı digəri Dağlıq Qarabağda ateşkəsi nəzarət etmək üçün yaradılan ortaq mərkəz və Dağlıq Qarabağdakı sülh məramlı missiyada Rusiya ilə bərabər Türkiyə hərbi qüvvələrinin də yer alması məsələsi müzakirə edilib. Ermənistanın başnaziri Nikol Paşinyan ölkənin hərbi diplomatik korpusu ilə görüşüb. Publikas xəbər verir ki, görüşə Müdafiə və Xarici İşlər Nazirləri David Tonanyan və Zoqrəb Manatsakanyan, Silahlı Qüvvələrin Baş Qərərgah rəisi Onik Kasparyan və Baş Qərərgahın Baş Əməliyyat İdarəsinin rəisi Karin Abarhamyan qatılıb. Görüşdə Dağlıq Qarabağ ətrafında mövcud vəziyyət və qarşıda duran addımlar müzakirə edilib. İ-20 il öncə Ermənistanın Azərbaycan torpaqlarını işğal etdikdən təxminən 8 il sonra eyni gündə doğulan qardaşlar bugün həmin torpaqları işğaldan azad edib və eyni gündə şəhid olublar. ASTV-nin bununla bağlı hazırladığı reportaj əkiz qardaşlar Nazir və Tacir Allahverdiyevlərin cəbhə zonasında yerləşən Ağdam rayonun Çullu kəndində anadan olduğu bildirilib. Qeyd olunub ki, orta məktəbə hərbi xidmətə birlikdə gedən qardaşlar cəbhəyə də eyni gündə yollanıblar. Reportajda deyilir, Azərbaycan üçün strateji zirvələri ələ keçirib, birlikdə şəhidlik zirvəsinə ucarıblar. İki şəhid övladını eyni gündə dəfn edən Nailə Allahverdiyevə deyir ki, oğullarının məzarı üzərinə gedib onlara göz aydınlığı verəcək. Əkiz qardaşların uğrunda şəhid olduqları torpaqlar artıq azaddır, Azərbaycanlıdır deyə qeyd edib. Ermənistanın Milli Məclis sədri Ararat Mirzoyanın kürsüsündə oturaraq siqaret çəkən etirazçısının Razda körpüsünün altında meydi aşkar edilib. Axaraz xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Yerli polis orqanlarının məlumatına görə, naməlum gəncin dünən saat 22:00-dan körpüdən özünü atdığı barədə məlumat daxil olub. 1993-cü ildə anadan olmuş Karanik Petrosyan intihar etməsi şübhəsi ilə istintaq aparılır. Daha sonra isə məlum olub ki, məmur kürsüsündə oturan gəncin adı Rafiqdir. Onun yanında dayanan bayrağa bükülmüş şəxs də ölü tapılıb. İddia olunur ki, hər iki etirazı hakimiyyətin intiqam qurbanlarıdır. İşğal altında qalan ərazilərimizin düşməndən azad edilməsi prosesi başa çatmaq üzrədir. Prosesdən başa çatdıqdan və Dağlıq Qarabağda yaşayış təmin edildikdən sonra 30 ilə yaxın müddətdə öz dədə-baba yurdundan məcburi şəkildə köçkün düşmüş şəxslər həmin yerlərə qayıdacaqlar. Bu dövr ərzində məcburi köçkünlərin böyük əksəriyyəti isə Azərbaycan dövlət tərəfindən mənzillərlə təmin olunub. Həmin evlərin geri alınıb alınmayacağı hazırki situasiyada hər kəsi düşündürür. Yeni Sabah xəbər verir ki, mövzu ilə bağlı danışan vəkillər Kollegiyasının üzvü Zaman Səmədov qeyd edib ki, Prezident İlham Əliyev tərəfindən məcburi köçkünlərə verilən həmin mənzillər müvəqqəti istifadə üçün nəzərdə tutulmuşdu. O evlərin heç biri alqı-satqı hər hansı bir özəlləşdirmənin obyekti kimi çıxış edə bilməzdi. Cənab Prezident və xanım əlbisələrlə görüşəndə dəfələrlə bildirirlər ki, hərbi qulluqçulara, yaralılara və şəhid ailələrinə mənzillər veriləcək. Düşünürəm ki, əsasən bu evlər nəzərdə tutulur. Onu da nəzərə almaq lazımdır ki, müəyyən vaxtdan sonra Azərbaycan ordusunda xidmət edən haqqı olan şəxslərə də evlər verilməlidir. Bu prosesin hansı mexanizmlə tənzimlənəcəyi isə hələlik dəqiq deyil. Qaçqınların və məcburi köçkünlərin işlər üzrə Dövlət Komitəsindən isə sorğumuza cavab olaraq bildirilir ki, bu məsələ ilə bağlı hələlik heç bir məlumat yoxdur. Qeyd edək ki, Qaçqın.com və məcburi köçkünlərin öz torpaqlarına qayıtması məsələsinin könüllülük əsasında aparılacağı bildirilir. Rusiyanın Qarabağla bağlı mövqeyi son 4 il yarımda dəyişməyib.
Bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin ictimai televiziyasına müsahibəsi zamanı bildirib. Hazırda baş verənlər, xüsusilə sülh məramlarının iştirakı 4-5 il bundan əvvəl də Rusiya yanaşmasının bir hissəsi idi. Ermənistan və Rusiya arasında münasibətlər Moskvanın Qarabağla bağlı mövqeyini dəyişmir deyə Nikol Paşinyan bildirib. Baş nazirin sözlərinə görə Rusiyanın Qarabağla bağlı mövqeyinin Ermənistanda 2018-ci ilin mayındakı məxməri inqilabdan sonra da dəyişməməsi Yerevanlə Moskva arasında normal münasibətlərdən xəbər verir. Bizim Rusiya ilə normal, işgüzar münasibətlərimiz olub və olacaq deyə Nikol Paşinyan qeyd edib. Rusiya lideri ilə münasibətlər haqqında suala isə Ermənistanın baş naziri belə cavab verib. Şəxsi səviyyədə mənim prezident Putin ilə işgüzar və yaxşı münasibətlərim var. Öz torpaqlarını 30 ildən sonra işğaldan azad edən Azərbaycanlı qardaşlarımızın zəfərinə qeyd edir, sevincini bölüşürük. Noyabrın 10-u gecə yarısından etibarən başlayan atəşkəs razılaşması ilə Ermənistanın işğalına son qoyulub, Azərbaycan öz ərazisi olan Qarabağ azadlığa qovuşub. Redaktor az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin bəyanatında bildirilib. Noyabrın 11-də bölgədəki atəşkəs nəzarət və tətbiş üçün yaradılmasına qərar verilən Türkiyə-Rusiya Monitoring Mərkəzi ilə bağlı memorandum imzalanıb. Türkiyə-Rusiya Monitoring Mərkəzi ilə bağlı imzalanan memorandumun tətbiq olunmasına dair metod və əsasların razılaşdırılması üçün Rusiya Federasiyası ilə müzakirələr davam edir. Heyətlər arasındakı ilk iclas noyabrın 13-də Milli Müdafiə Nazirliyində gerçəkləşib. İmzalanan atəşkəs bəyanatındakı şərtlərin yerinə yetirilməsi, işğal altındakı bütün torpaqların Azərbaycana qaytarılması, bölgədəki sülh və əmin-amanlıq mühitinin yenidən təmin edilməsi prosesini yaxından izləyəcəyimizi, güzəştə getməyə imkan verməyəcəyimizi, ehtiyaca olduğu halda tərəddüd etmədən Azərbaycana hər cür dəstək verəcəyimizi bir daha vurğulamaq istəyirik. Azərbaycanın davası bizim davamız, sevinci sevincimiz, kədəri kədərimizdir. Nazirliyin bəyanatında qeyd olunub. Qarabağda 2300-dən çox erməni döyüşçüsü öldürülüb. Publikas xəbər verir ki, bu barədə Ermənistan Səhiyyə Nazirliyi bildirib. Səhiyyə Nazirliyi mətbuat katibi Anina Nikokasyan öz Facebook səhifəsində qeyd edib ki, bu günə qədər məhkəmə tibbi ekspertiza xidməti 2317 ölü hərbiçini analizdən keçirdi. Bundan başqa döyüş bölgəsində qalan cəsədlərin mübadiləsi yeni başladığı üçün bu rəqəmin artması istisna olunmur. Məlumat üçün bildirək ki, bu günə qədər məhv edilmiş 1383 erməni əskərinin adları rəsmi olaraq açıqlanıb. Ermənistanın Vatikandakı keçmiş səfiri ex-prezidentin kürəkəni Mikhail Minasyan Qarabağda öldürülən erməni sayının 4750 nəfər olduğunu açıqlayıb. Başnazir Nikol Paşinyan isə bir neçə gün əvvəl bildirmişdi ki, erməni tərəfi 2250 döyüşçü itirib, 1400 nəfərin kimliyi hələ də müəyyən edilə bilməyiblər, 1100 nəfəri isə itkin düşüb. Rusiya və Ermənistan mediyası isə bu rəqəmin 13000-dən çox olduğunu bildirir. Kəlbəcərin Ermənistan Silahlı Qüvvələri tərəfindən işğalından sonra burada yerləşdirilmiş ermənilər rayonu tərk edirlər. Redaktor Azın məlumatına görə, ermənilər mikroavtobus və yük maşınlarında daşına bilən hər bir şeyi özləri ilə aparır. Apara bilmədiklərini isə yandırır. Qeyd edək ki, Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış sazişə uyğun olaraq işğalçılar ərazini tərk etməli və noyabrın 15-də Kəlbəcər rayonu Azərbaycana qaytarılmalıdır.